Digər istiqamətlərə də toxunaq. Təbii ki, gözümüz həm də xəbər lentindədə yeni məlumatlar gəldikcə dərhal sizinlə bölüşəcəyik. Bu arada turizm haqqında yeni qanun hazırlanıb və Milli Məclisə göndərilib. Layihədə turizm bələdçilərinə yer verilib. Bələdçilərin xüsusi reyestri yaradılacaq və onlar akreditasiyadan keçəcək. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev turizm bələdçilərinin sertifikatlaşdırılması orqanına akreditasiya attestatının təqdim edilməsi zamanı deyib. İndiyə dək Dövlət Turizm Agentliyinin dəstəyi ilə bir sıra beynəlxalq təşkilatlarla əməkdaşlıq çərçivəsində müxtəlif dilli bələdçilərin hazırlanması üçün təlimlər keçirilib. Turizm bələdçilərinin peşə statusunun təkmilləşdirilməsi işini daha yüksək səviyyədə aparmaq üçün Azərbaycan Turizm Bürosu tərəfindən turizm bələdçilərinin sertifikatlaşdırma orqanı yaradılıb. Turizm bələdçilərinin sertifikatlaşdırma orqanı ölkə üzrə turizm bələdçilərinin təlim və sertifikasiya işini yerinə yetirəcək. Azərbaycan Milli Akreditasiya Mərkəzi tərəfindən turizm bələdçilərinin sertifikatlaşdırma orqanına bu sahədə fəaliyyət göstərmək üçün akreditasiya sənədi verilir. Təlim və sertifikat vermək prosesi bələdçilik peşənin nəzəri və praktik hissələrini detallı şəkildə əhatə edəcəkdir.